Son günlər Qubada koronavirusa yoluxma dinamikasında kəskin artı müşahidə edilir. Bu səbəbdən də Nazirlər Kabinetinin qərarı ilə Qubada sərt karantin rejimi dekabr ayının 7-sinə qədər uzadılıb. Eyni zamanda bundan sonra təkcə qapalı məkanlarda deyil, eyni zamanda açıq məkanlarda da tibbi maskadan istifadə məcburi hesab edilir. Buna baxmayaraq, hələ də rayonda bəzi şəxslərin tibbi maskadan istifadə etməməsi hallarına rast gəlinir. Rayonda koronavirus infeksiyasına yoluxma halının artması ilə bağlı mübarizə tədbirləri daha da gücləndirilib. Bu məqsədlə Quba rayon icra hakimiyyəti yanında fəaliyyət göstərən mobil qruplar tərəfindən əhali arasında maarifləndirmə işləri davam etdirilir. Mobil qrup üzvləri rayon ərazisində tibbi maskadan istifadə etməyən insanlara yaxınlaşaraq onlara pandemiya qaydalarına əməl etməyi tövsiyə edirlər. Tibbi maskadan istifadə edirsiniz? Çöldə susub, bilirsiniz ki, çöldə də artıq maska istifadə etmək lazımdır. Bilirdiniz bunu? Olsun dəyəsin. Bilirdiniz bunu? İstifadə edirəm. Bundan sonra bak, bilin, bak, əgər çöldə bundan sonra tibbi maskadan istifadə eləməsiniz, sizi tutsalar, cərimə olunacaqsınız. Tibbi maskanı niyə takmıyorsunuz? Necə? Tibbi maskanı. Takmır, sadece telefonla danışırım, eşidilmir. Bu, xayiş edirəm, takmır maskanı. Ola. Sağ olun. Aksaqla. Tibbi maskanı başında saxlamaq sizə gəlir. Yox, mən həmişə başında saxlamıram. Zəhmət olmasa açıq havada. Cərimə oluna bilərsiniz. İndi siz cərimə eləmirsiniz. Amma ki, xahiş edirəm, bundan sonra tibbi maska açıq havada da sizdə olsun. Maarifləndirmə işləri həmçinin qapalı məkanlarda, aptek və mağazalarda da aparılıb. Burada qaydalara əməl etməyin vacibliyi həm vətəndaşların, həm də sahibkarların diqqətinə çatdırılıb. Maskanı tələb edirsiniz, əgər maskasız içəri müştəri buraxmırsınız. Və özünüz də xahiş edirəm, maskadan düzgün istifadə edin. Maskanı... Məlim, üzr istəyirəm. Bu, belə bu formada, hansı? Bu, uca açıqıya teypar vurur, uca monitoru görmək olmur, avtomatik düşür. Axıl, maskadan düzgün istifadə edin. Siz müştərilərlə təmasda olursunuz, xahiş edirəm, maskadan düzgün istifadə edin. İcra hakimiyyəti yanında Quba şəhəri üzrə mobil qrupun rəhbəri Elvin Hüseynov real açıqlamasında bildirib ki, hazırda rayonda 140 mobil qrup fəaliyyət göstərir. Mobil qruplar şəhərlə yanaşı kənd və qəsəbələrlə də əhali arasında maarifləndirilmə işlərini davam etdirir. Yoluxma sayı çoxaldığı üçün bu da təbii ki, bizlə çox narahat edir və biz də bu işi maarifləndirmə işini gücləşdirmişik. Çünki əhali arasında maarifləndirmə işlərini aparırıq. Bəzi vətəndaşlar bilmirlər hələ ki, açıq havada maska tapmaq lazımdır və yaxud da lazımdır və biz bunları vətəndaşlara izah edirik. Cərimələnə bilərlər, onlara xəbərdarlıq edirik ki, bir daha belə bir hal baş versə, siz cərimələnəcəksiniz. Ona görə tibbi maskadan istifadə edin və özünüzü, ətrafınızda olan yaxınlarınızı bu xəstəliyə yoluxdurmayın. Elvin Hüseynov həmçinin qeyd edib ki, rayonda koronavirus infeksiyasına yoluxma halı minimuma enənədək bu tədbirlər davam etdiriləcək.